Bəli, əziz izləyicilər, Tombalaqlı yeni evimiz satışda 30 min manata yolun kənarında düz qapını aç 10 metr məsafəyə min avtobusla get şəhərə. Evin bəzi əşyaları da mənim gözəl izləyicilərim qalır burada. İndən belə prizli evlər Tombalağa şaşa çəkiləcək. Pretenziyası olan birbaşa mənlə əlaqə saxlasın. Yəni orada burada dalımca danışmaq lazım deyil. Öpürəm bu öz yerində. Evin bəzi əşyaları, dəyərli izləyicilər, qalır burada bizim gözəl zalımız. Gəl bura zəhmət olmasa. Yatağı göstərək sonra. Birinci bura, yox yataq ən asan bir şeydir. Bura bizim hamam sanuzel, bura bizim dəyərli izləyicilər. Nəysə. Mətbəximiz gördüyünüz kimi, yəni genişlik, yəni balaca sıxıcı mətbəx deyil. Bura da bizim dəyərli izləyicilər, bir yataq otağımız. Əziz izləyicilər, bu evlə maraqlananlar birbaşa əlaqə saxlasın bizi ilə. Bu ev qalması bir ev deyil. 30 min manata günün bu günündə Xırdalanda şəhər statusu olan bir yerdə heç necə deyim sizə, iki otağı heç normal tikib başa çatdırmaq olmur. Hazır evdə qardaşım, bir manat qoymayacaqsan, bir şey eləməyəcəksən. Həyət yoxdur yəni onu deyim. Bir dənə nəzərimizə çatdırım ki, bəli, həyətimiz yoxdur, amma 30 minə müştəri qiymətədir. Öpürəm sizi, Allah alana, satana xeyir versin.